28. Mümkün qiymətlər. Məlumdur ki, daxil edilənlərin bəzi şərtlərə uyğun gəlməsi üçün mümkün qiymətlər, yəni proverka əmrindən istifadə etmək lazımdır. Şərtin yoxlanılmasından əvvəl mütləq şərtin daxil ediləcək xanalar diapazonunu qeyd etmək lazımdır. Bunun üçün biz göstərilmiş xanalar diapazonunu verilmiş nümunədə qeyd edirik. Sonra verilənlər, yəni danlı menyusuna daxil olub, proverka əmri üzərində sol düyməni bir dəfə sıxırıq. Açılan eyni adlı pəncərə 3 səhifədən ibarətdir. Səhifənin birincisi parametr, yəni sazlama adlanan səhifədə ilk növbədə biz verilənlərin tipini müəyyənləşdiririk. Bizim nümunə üçün bu tarix olacaq, yəni data. Verilənlərin tipi müəyyən olunduqdan sonra hökmən verilənlərin hansı aralıqda dəyişdiyi tarix də müəyyən olunmalıdır. Bizim nümunədə znakini sahəsində mejnu, yəni aralarında, naçalni data sahəsində isə konkret cədvələ rəqəmlərinə uyğun informasiya daxil edilir. Yəni başlanğıc vaxt 01.09.2000-ci il, konisne, yəni son tarix kimi isə cədvəldəki 05.05.2001-ci il tarixini daxil edək. Və növbəti ikinci səhifəyə, yəni Sabşini dilə Vıvada daxil etmək üçün məlumat səhifəsinə keçək. Bunun üçün sol düyməni səhifə üzərində bir dəfə vuraq. Səhifənin zaqalovuq, yəni başlıq sahəsində konkret müəyyən bir söz yazaq. Məsəl üçün, bizim nümunəmizdə izahat mətni olacaq və izahatı bura konkret olaraq yazaq. İzahat göstərilmiş sərlövhədə xüsusi bir mətn də Sabşini sahəsinə daxil edilməlidir, yəni mesaj sahəsinə. Deyək ki, burada belə bir informasiya daxil edirik. Tarix daxil edin. Beləliklə, biz tarixi daxil etdik. Növbəti üçüncü səhifəyə müraciət edək. Yəni, Sabşini abaşıb ki. Bu zaman həmin səhifədə biz konkret olaraq səhv haqqında məlumatı hökmən həmin səhifədə qeyd etməliyik. Bizim göstərdiyimiz nümunədə vid bölümündən biz hökmən predpirojdeni deyilən sətri seçiləcək. Sonra başlıq sahəsində biz ilk növbədə fikir verin cümləsini qeyd edək. Daha sonra məlumat sahəsində isə aşağıdakı sözlərdən daxil edək. Yəni, daxil olanlar düz deyil. Və OK düyməsini sıxaq. Gördüyümüz kimi, konkret olaraq müəyyən informasiyalar göstərilmiş xanalara daxil edildikdən sonra biz kursorumuzu həmin xanalar üzərinə yaxınlaşdırsaq, bizə xüsusi izahat mətni çıxacaq. İndi isə qoyulmuş şərtdən kənara çıxan hər hansı bir tarixi daxil edək. Məsəl üçün, deyək ki, 15.06.2002-ci il və Enter düyməsini sıxaq. Gördüyümüz kimi qarşımıza xüsusi xəbərdarlıq pəncərəsi çıxır və daxil olanların düz olmadığını bildirir. Və verdiyimiz şərtə uyğun mümkün qiymətlər əməliyyatı.